Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Xəbər verdiyimiz kimi avqustun 29-unda Binəqədi rayonu Biləcəri qəsəbəsində vəfat edən meyxanaçı Vüqar Paşayevin dəfin mərasimində ölkə ərazisində tətbiq edilən xüsusi karantin rejimi qaydalarının və sanitar-epidemioloji şərtlərin kütləvi surətdə pozulması halı qeydə alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən oxaza verilən məlumata görə Abşeron rayon polis idarəsi əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə sosial şəbəkələrdə və kivlərdə həmin mərasimdən yayımlanmış görüntülərdə əks olunan daha 2 nəfər meyxanaçı paytaxt sakinləri Orxan Əzimov və Elşən Qürbətov Abşeron rayon polis idarəsinə dəvət olunub. Barələrində inzibati tənbih tədbiri tətbiq edilib. Hər iki şəxs inzibati xətalar məcəlləsinə uyğun olaraq 200 manat cərimə olunublar. Dəfin mərasimində yayılmış görüntülərdə əks olunan digər şəxslərin müəyyən olunması istiqamətində tədbirlər davam etdirilir. Otuz bir avqusta gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən OXAZ-a verilən məlumata görə 31 avqusta Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 19-23, gündüz 28-33, Bakıda gecə 20-22, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 763 mm civə sütunu. Nisbi rütubət gecə 60-70, gündüz 35-40% təşkil edəcək. Abşeron çimərliklərində cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgəz, Zaqulbada 22-23, Türkan, Hövsan, Sahil, Şıxda isə 23-24 dərəcə isti olacaq. 31 avqustda Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacaq. Qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 30-34, dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 28 dəfə pozub. Bu barədə OXAZ-a Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edilib ki, Ermənistan Respublikasının Berd rayonunun Moseskex kəndində yerləşən mövqelərdən, Tovuz rayonunun Ağdam kəndində, Çəmbərək rayonunun Cil kəndində yerləşən mövqelərdən, Gədəbəy rayonu ərazisindəki adsız yüksəklərdə yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyarx, Çiləbürd, Ağdam rayonunun Mərzili, Füzuli rayonunun Qaraxanbəyli, Horadiz kəndləri yaxınlığında, həmçinin Tərtər və Xocavənd rayonları ərazisindəki adsız yüksəklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi və Barcelonadakı Azərbaycanlılar Cəmiyyətinin təşəbbüsü ilə İspaniyanın Barcelona şəhərində Azərbaycan evinin açılış mərasimi keçirilib. Pandemiya ilə bağlı mövcud karantin qaydalarına uyğun şəkildə keçirilən tədbirdə Kataloniyada yaşayan azərbaycanlılar və ölkəmizə dost münasibəti bəsləyən müxtəlif xalqların icma üzvləri iştirak ediblər. Mərasim Barcelonadakı Azərbaycanlılar Cəmiyyətinin 5 illik fəaliyyətini və Azərbaycan evinin qurulması prosesini özündə əks etdirən video çarxların nümayişi, Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradovun bu mühüm hadisə münasibəti ilə İspaniya Azərbaycanlılarına təbrik ilə başlayıb. Daha ətraflı OXAZ-ın təqdim etdiyi növbəti materialda. Sentyabr ayında işsiz vətəndaşlara bir dəfəlik 190 manat yardım prezidentin xüsusi qərarı əsasında verilə bilər. Yeni Sabah az xəbər verir ki, bunu Qaynar İnfoya açıqlamasında iqtisadçı ekspert Natiq Cəfərli deyib. Onun fikrincə, bu qərar verilərsə yalnız Bakı, Sumqayıt və Abşeron vətəndaşlarına şamil olunacaq. Əslində, sərt karantin rejimi deyil, bəzi yerlərin açılması ilə bağlı qərar verilib. Yarımçıq da olsa böyük ticarət mərkəzlərindən, başqa bəzi sahələrdə, kafe və restoranlarda, qeyri-ərzaq dükanlarında açılış var. Bu yardımın verilməsi sentyabr ayı üçün büdcədə nəzərdə tutulmayıb. Çünki büdcə dəyişiklikləri avqustun əvvəli təsdiqlənib. Sentyabr ayında işsiz vətəndaşlara 190 manat bir dəfəlik yardım Nazirlər Kabinetinin yaxud da Prezidentin xüsusi qərarı əsasında verilə bilər və qərar Bakı, Sumqayıt, Abşeron sakinlərinə şamil oluna bilər. Natiq Cəfərli bildirib ki, bəzi sahələrin açılmasına baxmayaraq, işsizliklə bağlı kifayət qədər problem hələ də qalır. Elə sahələr var ki, rəsmən qapalıdır. Toy biznesi, şadlıq sarayları, mərasim evləri, iri ticarət obyektləri, idman salonları, hamam, saunalar bağlıdır. Amma etiraf edək ki, həmin yerlərdə işləyən insanlar var. Prezidentin ehtiyat fondu var. Bununla bağlı siyasi qərar olmalıdır.
Türkiyə hüquq mühafizə orqanları tərəfindən həbs edilən Azərbaycanlı gəmiçilik maqnatı Mübariz Məsumovun Maltadakı çoxsaylı aktivləri London məhkəməsinin qərarı əsasında dondurulur. Yeni Sabahas Malta Today nəşrinə istinadən xəbər verir ki, Məsumovun İstanbulda mənzillənən gəmiçilik konglomeratının aktivləri son 20 il ərzində Maltada yerləşirdi. Çünki bu ölkə gəmiçilik sahəsində xeyli liberal qanunlar tətbiq edir. Lakin Məsumov həbs edildikdən sonra onun Maltadakı aktivlərinin də kütləvi şəkildə dondurulması prosesi başlayıb. Bu aktivlər isə onlarla gəmidən və şirkətlərdən ibarətdir. Nəşr onların siyasını da dərc edib. 2020-ci ilin may ayında London Yüksək Məhkəməsinin çıxardığı hökmə əsasən Palmolive Holding'in bütün dünya üzrə aktivləri dondurulur. Hökmə əsasən əgər Məsumov və onun şirkətinin katibi John Spiteri hansısa aktivi satsa, bu məhkəməyə hörmətsizlik kimi qiymətləndiriləcək. Spiteri artıq 2020-ci ilin aprelində şirkətdən istifa verib. Məhkəmə hökmü Rusiyanın Siberbankının iddiası əsasında çıxarılıb. Palmolive şirkətinin banka 100 milyonlar dolar borcu var. Məhkəmə habelə Məsumovun İngiltərədəki 261 milyon dollarlıq aktivlərinə də həbs qoyub. Avqust zəfəri ilə bu torpaqların əzəli və əbədi vətənimiz olduğunu bütün dünyaya bir daha elan edilib. Axaras xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan zəfər bayramı ilə bağlı mesajında deyib. Türk milləti yoxsulluğa baxmayaraq, qurtuluş uğrunda mübarizəsini necə qələbəyə çatdırıbsa, bugün də onların mavi vətəndəki sevir həvəslərini uğursuzluğa düçar edəcək. Şərqi Aralıq dənizindən Türkiyəni xaric etmək istəyənlərə bir əsr əvvəl vətənimizi işğal etməyə cəhd göstərənlərin eyni müstəvidə olması təsadüfü deyil, deyə Erdoğan bildirib. Ombudsman Bərdədə 17 yaşlı qızın qaçırılmasını nəzarətə götürdü. Son günlər sosial şəbəkələrdə Bərdə rayonuna yetkinlik yaşına çatmayan qızın qaçırılması ilə bağlı valideynin müraciəti əsasında yayılmış məlumatlar Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili tərəfindən nəzarətə götürülüb. Bu barədə Ombudsman aparatı məlumat yayıb. Bu məqsədlə dünən müvəkkil şəxsən yetkinlik yaşına çatmayan qızla telefon əlaqəsi saxlayıb, vəziyyət ilə maraqlanıb, onun hüquqlarını bildirib, həmçinin hazırda yaşadığı ailədə olan insanlarla da danışıb. Eyni zamanda Ombudsman tərəfindən valideynin müraciətində əks olunan halların tam araşdırılması üçün müvafiq qurumlara müraciət edilib. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən Bərdə şəhərində ictimai asayişi kobud sürətdə pozaraq vətəndaşların haqlı narazılığına səbəb olmaqla ciddi qanun pozuntularına yol verən şəxslərə qarşı kompleks əməliyyat tədbirləri həyata keçirilib. Bununla bağlı Daxili İşlər Nazirliyi məlumat yayıb, bildirilib ki, əldə edilən əməliyyat məlumatlarında bir qrup cinayət törətməyə meyilli şəxsin Bərdə şəhərində narkotik vasitələrin satışı yaşadıkları mənzillərdə qanunsuz olaraq odlu və soyuq silah sursat saxlamaları, eləcə də silsilə xuliqanlıq hərəkətləri törətmələri öz əksini tapıb. Həmin məlumatlar təhlil edilərək öyrənilib və qeyd edilən faktlar hərtərəfli araşdırılıb. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə və Baş Narkotiklərlə Mübarizə İdarələri, eləcə də Bərdə rayon polis şöbəsi əməkdaşları tərəfindən avqustun 27-sində birgə keçirilən əməliyyatlar zamanı yuxarıda sadalanan qanun pozuntularını törətməkdə şübhəli bilinən, əvvəllər müxtəlif cinayətlər törətdiklərinə görə dəfələrlə məhkum olunmuş 11 nəfər Bərdə rayon sakini Dilqəm Səfərov, İmadi Əbdüləzimov, Xəlil Heydərov, Ayxan Abbasov, Rizvan Məmmədov, İmdad Abdullayev, Həqani Məmmədov, Ehtiram İsayev və Sevdiyar Əzizov saxlanılıblar. Onların üstlərinə və yaşadıqları evlərə baxış zamanı külli miqdarda müxtəlif növ güclü təsir edici xəstəyə malik narkotik vasitə, psixotrop maddələr, bir ədəd naqan tipi tabanca, çoxlu sayda soyuq silah kimi istifadə olunan kəsici dişici alətlər, elektron tərəzilər aşkar olunaraq maddi sübut kimi götürülüb. Göstərilən şəxslər barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılmaqla onlar barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qət imkan tədbiri seçilib. Həmin şəxslər tərəfindən törədilmiş digər cinayət faktlarının müəyyən edilməsi məqsədi ilə müvafiq istintaq əməliyyat tədbirləri həyata keçirilib.
Azərbaycan Uşaqlar Birliyindən dilənən az yaşlıların onlara təhvil verilmədiyini deyirlər. Nəsim rayon polis idarəsinin 20-ci polis bölməsi əməkdaşları tərəfindən tapılan uşaqlar bizim sığınacağa təhvil verilməyib. Bu barədə Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmali Ağazadə məsələ ilə bağlı Oxaza açıqlamasında deyib. O bildirib ki, uşaqların reabilitasiya məqsədi sığınacağa gətirilməsi üçün birliyin hüquqşünası bölməyə yaxınlaşıb. Uşaqlar Azərbaycan Uşaqlar Birliyinə təhvil verilməyib. Hüquqşünasımız bir neçə saat polis bölməsində uşaqların sığınacağa təhvil verilməsi ilə bağlı prosedur gözləyib. Lakin uşaqlar atası və anası ilə birlikdə Yevlaxa göndərilib. Bu saatda çatdıracaqlarımız bu qədər. Axşam 21:00-da günün əsas və aktual xəbərlərini qaçırmayın. Bunun üçün kanala abunə olub zınqrov düyməsini açın ki, xəbərlərdən anında xəbərdar olun.